Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakıda qan donduran olay baş verib. Belə ki, 2002-ci il təvəllüdlü Nərgiz Bağıyeva adlı şəxs özünün bir yaşlı körpəsini zəhərləyərək qətlə yetirib. Suraxanı rayon prokurorluğundan verilən məlumata görə, Nərgiz Bağıyeva uşağın yeməyinə hidrogen peroksid qataraq zəhərləyib. Hadisə sentyabrın 9-unda Suraxanı rayonu Hövsan qəsəbəsində baş verib. Suraxanı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb. Nərgiz Bağıyeva şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Bir yaşlı körpənin qətli ilə bağlı bəzi detallar ortaya çıxıb. Körpənin nənəsi Leyla Bağıyeva Baku TV açıqlamasında deyib ki, hadisə baş verən zaman o evdə olmayıb. Nənənin sözlərinə görə ana uşağın südünə zəhər qataraq içdirib öldürmək istəyib, lakin daha sonra görüb ki, uşaq ölmür, bu səbəbdən də onu boğaraq qətlə yetirib. Bağıyeva deyir ki, qızı törətdiyi əməldən peşmandır. O deyib ki, hadisə baş verərkən beyninə cin şeytan girib. Stat, soruşuram ki, niyə belə etdin? Deyir ki, cin şeytan girdi beynimə. Deyirəm ki, cin şeytan girmişsə özünü dənizə atardın. Adam dilsiz, ağılsız uşağı məhv edər. Özünü də, məni də məhv etdin. Statın sonu. Leyla Bağıyevanın sözlərinə görə qızı həyat yoldaşından ayrılıbmış. O, eyni zamanda qeyd edib ki, qızının psixoloji problemləri olub. Buna görə də az yaşlıya nənə özü baxırmış. Bağıyevanın sözlərinə görə hadisə baş verən günü qızı evdə qalıb uşağa baxacağını söyləyib. Sən demə, məhz məqsəd uşağı öldürməyinmiş. O deyib ki, qızında psixoloji problemlər körpə dünyaya gələndən sonra başlayıb. Sentyabrın 10-unda saxlanılan jurnalist Əvəz Zeynalı və vəkil Elçin Sadıqov Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Təcridxanasında saxlanılır. Məlumatı Əvəz Zeynalının vəkili Aygil Layiç verib. O deyib ki, sabah müvəkkili ilə görüşmək üçün onun yanına gedəcək. Vəkil eyni zamanda bildirib ki, Əvəz Zeynalı barəsində verilən həbs qərarından apellyasiya şikayəti verib. Xatırladaq ki, sentyabrın 10-u gecə saat 4 radələrində hər iki şəxs barəsində Binəqədi rayon məhkəməsi tərəfindən 4 aylıq həbs qəti imkan tədbiri qərarı verilib. Əvəz Zeynalı külli miqdarda rüşvət alma, vəkil Elçin Sadıqov isə külli miqdarda rüşvət almaqda iştirak maddəsi ilə ittiham olunurlar. Onlar Baku Steel Company, Pola Dəridmə Zavodunun keçmiş rəhbəri Rasim Məmmədovun ailəsindən rüşvət almaqda ittiham edilirlər. Baş prokurorluq jurnalist Əvəz Zeynalı və vəkil Elçin Sadıqovun həbsi barəsində məlumat yayıb. Məlumatda deyilir ki, mediada yayımlanmış məlumatlar və cinayət prosesual qanunvericiliyin tələblərinə uyğun olaraq daxil olmuş müraciət əsasında aparılmış araşdırma zamanı vəzifəli şəxsin külli miqdarda rüşvət almasına əsaslı şübhələr müəyyən edildiyindən, fakta görə Baş Prokurorluğun İstintaq İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 211.3.3-cü maddəsi ilə cinayət işi başlanılaraq istintaq aparılır. İstintaqla vəzifəli şəxs olan Xural Yayınları Məhdud Məsuliyyətli Cəmiyyətinin baş direktoru Zeynalov Əvəz Tapdıqoğlunun Baku Steel Company şirkətinin müşahidə şurasının sabiq sədri hazırda Bakı Ağır Cinayətlər Məhkəməsində təqsirləndirildiyi cinayət işi üzrə barəsində məhkəmə baxışı davam etdirilən Məmmədov Rasim Hikmətoğlu haqda təhqir edici məlumatlar yaymamaq eləcə də barəsində müsbət imic formalaşdırmaq üçün müvafiq verilişlər hazırlamağı vəd edərək 2022-ci ilin Avqust ayında onun müdafiəçisi Sadıqov Elçin Əlioğlunun vasitəçiliyi ilə Rasim Məmmədovun yaxınlarından 20.000 manatı rüşvət qismində almasına əsaslı şübhələr müəyyən edilib. Toplanmış ilkin sübutlar əsasən Zeynalov Əvəz Tapdıqoğlu Cinayət Məcəlləsinin 211.3.3-cü və Sadıqov Elçin Əlioğlu Cinayət Məcəlləsinin 32.5 və 311.3.3-cü maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə onlara həmin maddə ilə nəzərdə tutulmuş ittiham elan edilmiş və barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Cinayət işi üzrə hüquqi əhəmiyyət kəsb edən bütün halların tam, hərtərəfli və obyektiv araşdırılması istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Media nümayəndələri, habelə sosial şəbəkə istifadəçilərinin nəzərinə çatdırılır ki, istintaq olunan cinayət işi ilə bağlı rəsmi mənbələrlə dəqiqləşdirilməmiş məlumatların yayılması qadağandır və qanunvericiliklə müəyyən edilir.
verilmiş məsuliyyətə səbəb olur deyə Baş Prokurorluğun məlumatında qeyd edilib. Azərbaycan Müdafiə Nazirliyi Azərbaycan ordusunun güya ateşkəsi pozması ilə bağlı Ermənistan kütləvi informasiya vasitələrinin yaydığı xəbəri təkzib edib. Nazirliyin məlumatında qeyd olunur ki, bəzi erməni kütləvi informasiya vasitələrində Azərbaycan ordusunun bölmələri tərəfindən Xocavənd rayonunun Qırmızı Basar yaşayış məntəqəsi istiqamətində güya ateşin açılması və nəticədə mülki infrastruktura ziyan dəyməsi barədə yayılan məlumatlar yalandır, heç bir real əsası yoxdur və həqiqəti əks etdirmir. Bu məlumatı qəti sürətdə təkzib edirik deyə Müdafiə Nazirliyindən bildirilib. Müdafiə Nazirliyinin yaydığı digər məlumatda isə deyilir ki, sentyabrın 11 axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Çəmbərəkənd rayonunun Çil və Gorus rayonunun Xanazar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Gədəbə rayonunun Nova İvanovka və Laçın rayonunun Hüsürlü yaşayış məntəqələri istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan atəşə tutub. Bundan başqa, Rusiya Sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində olan qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Ağqaya yaşayış məntəqəsi istiqamətinə yerləşən mövqeyləri atəşə tutulub. ABŞ Dövləti Departamentinin mətbuat xidmətinin yaydığı məlumata görə ABŞ Ermənistan-Azərbaycan münaqişəsindən zərər çəkmiş ərazilərdə minalardan təmizləmə əməliyyatları üçün 2 milyon dollar ayırıb. Məlumatda deyilir ki, regional sülh və əməkdaşlığı təşviq etmək üçün Birləşmiş Ştatlar 2020-ci ilin payızında Cənubi Qafqazda Ermənistan və Azərbaycan hərbi qüvvələri arasında baş vermiş intensiv döyüşlərdən zərər çəkmiş ərazilərdə humanitar mina təmizləmə əməliyyatları üçün 2 milyon dollar ayırdığını elan etməkdən məmnundur. Münaqişə zonasında minalar və partlamamış hərbi sursatlar dinç sakinləri öldürməkdə və şikəst etməkdə, iqtisadi inkişafı əngəlləməkdə və köçkünlərin təhlükəsiz geri qayıtmasının qarşısını almaqda davam edir. 2021-ci ilin noyabrında elan edilən 500 min dollara əsaslanaraq, ABŞ-ın yeni maliyyəsi minaları və partlamamış hərbi sursatları təmizləmək üçün mina təmizləmə təşkilatlarının texniki imkanlarını gücləndirməyə davam edəcək. Bu səylər insanların təhlükəsizliyinin yaxşılaşdırılması və məcburi köçkünlərin öz evlərindən qayıtmasına və həyatlarını təhlükəsiz şəkildə bərpa etməsinə imkan yaratmaq üçün çox vacibdir. İranın ali dini lideri Xameneyinin vəziyyəti ağırdır. İran mətbuatının verdiyi məlumata görə, liderin həkimləri xərçənglə mübarizə aparan Xameneyinin vəziyyətini ağır qiymətləndirirlər. Onların qənaətincə Xameneyi bu ilin sonuna kimi xərçənglə mübarizə apara bilməyəcək. İran mətbuatında yazılır ki, hazırda həkimlər qrupu cəhdlərini dayandırmasa da xərçəng bütün bədəni bürüyüb. Artıq elə bir mərhələ başlayıb ki, indi onunla mübarizə aparmaq mənasızdır. Tətbiq olunan yeni üsullar da nəticə verməyib. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub şərq küləyi axşam şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-22, gündüz 25-28, Bakıda gecə 20-22, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer tezliyi 752 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 50-60% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacaq. Gecə və səhər duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-20, gündüz 27-32, dağlarda gecə 5-9, gündüz 12-17 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.